Növbədən kənar parlament seçkiləri ilə əlaqədar Mərkəzi Seçki Komissiyasının Daxili İşlər Nazirliyi ilə birgə layihəsi çərçivəsində regional seminar müşavirələr davam edir. Milli Məclisə seçkilərlə polis əməkdaşlarının xidməti fəaliyyətinə həsr olunan seminar müşavirələrdə ölkə üzrə bütün seçki dairələri, dairə seçki komissiyalarının sədrləri və polis orqanları nümayəndələrinin iştirakı nəzərdə tutulur. Seçki qabağı təşviqat dövründə, habelə səsvermə günü və ondan sonrakı proseslərdə polis əməkdaşlarının qanunvericiliklə müəyyənləşdirilən rol və vəzifələri barədə təqdimatlar keçirilib, müzakirələr aparılıb. Qeyd edək ki, Mərkəzi Seçki Komissiyası Daxili İşlər Nazirliyi ilə birgə polis əməkdaşları üçün yaddaş kitabçası da hazırlayıb və adəti üzrə çatdırılıb.